Azərbaycan ordusunun bölmələri bugün səhər saat 08-dən qüvvəyə minən humanitar atəşkəs rejiminə tam əməl etsə də, Ermənistan silahlı qüvvələri yeni humanitar atəşkəs rejimini pozaraq 08:05-də Laçın şəhər istiqamətindən Laçının Səfiyan kəndində yerləşən Azərbaycan ordusunun bölmələrini artilleriya atəşinə tutub. Bundan başqa Ermənistan silahlı qüvvələri tərəfindən Tərtər şəhəri və Ağcabədi rayonunun ərazisi yenidən toplardan və artilleriyadan atəşə tutulub.